Orqanizmin xəstəliklərlə mübarizə aparması üçün immun sisteminin güclü olması vacibdir. Son günlər yayılan viruslar, xəstəliyə tutulan insanlar arasında daha çox immun sistemi zəif olanların dünyasına dəyişməsi immuniteti gücləndirməyin nə qədər vacib olduğunu bir daha gündəmə gətirir. İmmunitet nədir? İmmunitet sözünü kimdən soruşsaq, ki, nədir? İç cavab olaraq orqanizmin xəstəliklərə qarşı müqavimət gücü olur. Bəli, belədir. Bəs necə etmək lazımdır ki, bizim orqanizmimiz az xəstələnsin və xəstəlikləri rahat keçirsin? Bəziləri bunun çarəsini çox yeməkdə, bəziləri çox yatmaqda görülürlər. Allah bizim hamımıza bəlli bir ömür vermişdir. Biz bu ömrü sağlam da yaşaya bilərik, xəstə də. Elə yaşamaq lazımdır ki, bizə Allahın əmanəti olan can həmişə sağlam olsun. İmmunitetin əsası hələ ana bətnində qoyulur. Hamilə qadınlar bol-bol meyvə tərəvəz yedikdə, iç su içdikdə, açıq havada gəzdikdə və əsəbdən özünü qoruduqda doğulacaq körpənin immun sistemi də düzgün formalaşır. Çalışmaq lazımdır ki, doğuş təbii yolla olsun. Bunun yeni doğulmuş körpənin immun sisteminə faydası çoxdur. Analar maksimum dərəcədə körpəni ana südü ilə böyütməlidir. Televizya reklamlarında süni qidaların ana südündən daha faydalı olduğu deyilsə də, bu fikirlər əsaslısızdır. Çünki ana südünün tərkibində xüsusi antitelər var. Bunlar uşağın orqanizminə daxil olaraq immuniteti formalaşdırır. Sağlam olmaq üçün nə etməliyik? Birinci növbədə immun sistemini zəiflədən yeməkləri tanıyıb onlardan imtina etmək lazımdır. Bunlara ağ çörək, şirniyyatlar, cipslər Qazlı içkilər, konserv məhsulları, bişirmə zamanı yanmış yeməklər aiddir. Hər yemək qəbulundan əvvəl meyvə, salat və tərəvəzlərin qəbulu, hər dəfə yalnız bir növ yeməyin yeyilməsi və qida məhsullarının bir-birinə qarışdırılmaması əhəmilidir. Ət yeməklərini çox yeməyə vərdiş etməyin. Mədəni yemək şaməcə tam doldurmayın. Acmamış şaməcə yeməyin. Doymamış süfrədən durun. Yemək zamanı göyərtilərdən, soqandan, sarımsaqdan bol istifadə edin. Meyvəni ya yeməklərdən yarım saat əvvəl ya da 2 saat sonra yeyin. Hər gün açıq havada 2 saata yaxın gəzmək bədənin müqavimətini artırır. İmmunitetin ən əsas düşmənlərindən biri də əsəb gərginliyidir. Özünüzü əsəb və stressdən qoruyun. Yeməkdən sonra ya bir stəkan qatıq ya da kefir içməyə vərdiş edin. Bu, bağırsaq mikroflorası üçün əhəmiyyətlidir. Yayda 2 litr, qışda 0.8 litr iç su için. Gündə bir stəkan bal şərbəti üçün Ona alma sirkesi də qarışdırılsa daha yaxşıdır. Gündə 1 xörək qaşığı qara zirə yağı içmək immuniteti artırır. Çoban yastığı, cökə, dazı otu, bağa yarpağı, biyan kökü, andız, udihindi, gül dəfnə, məccə gülü, zəfəran, zəncəfil, darçın, dəvədabanı, bibəriyə, ada çayı, solmaz çiçəyi, ballı nanə, çəkli yotu, it burnu Qatır quyruğu kimi bitkiləri növbəli şəkildə çay kimi dəmləyib içdikdə və ya 10 gün müddətində gündə 3 stəkan immun tea çayı qəbul etdikdə immun sistemini gücləndirmiş oluruq. Mövsümi meyvələri bol-bol yeyin. İnfeksiya xəstəliyi yayılmış yerlərə getməyin. İnsanın sağlam olması üçün orqanları qida maddələrlə və oksigenlə təmin edən qanın mütləq təmiz və saf olması lazımdır. Bunun üçün ildə 2 dəfə həzmət etdirmək, həmçinin ildə 2 dəfə, hər dəfə 40 ədəd olmaq şərti ilə zəliq qoydurmaq faydalıdır. Çalışaq hər zaman sağlamlığımıza diqqət edək. Axı bu bədən bizə əmanətdir. Video xoşunuza gəldisə bəyənməyi və kanala abunə olub zəng qov işarəsini aktiv etməyi unutmayın.